polisin biraz dedim, polis gəlib. Polisin yanında, polis əməkdaşlarının yanında bizim başımı, qardaşıma deyir ki, başı kəsib tutulayacağım. Xahiş edirlər, bizə səsimizə səs verir. Biz də izahat vermişik, onlar da. O bizi şərib, qardaşımın 7-ci ayın 11-i. Qardaşımı atıblar içəri, səhər-səhər qardaşıma çörə yapardığımız yerdə. Demişəm, məllim, polis əməkdaşlar, deyib götür, rədd elə buradan çörəyi ümərəyi. Bizi lalak sözlərlə təhqir edir. Qardaşımı, ikinci qardaşım Hüseynov, Hüseyni də atıblar içəri. Xahiş edirəm, səsimizə səs verin. Ötən gün kanalımızda yayımlanan Biləsuvar rayon sakini Adil Hüseynovun rayon polisinin onu və qardaşlarını incitməsi ilə bağlı şikayətə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Lənkəran Regional Qrupunun baş inspektoru polis baş leytinantı Məhəmməd Rızayev münasibət bildirib. Stat Biləsuvar rayonunun Ağayrı kənd sakini Adil Hüseynovun səsləndirdiyi iddialarla bağlı bildiririk ki, onun video müraciətdə adını çəkdiyi qardaşı Mahir Hüseynov iyul ayının 1-də Biləsuvar rayon mərkəzi xəstəxanasında orada olan şəxslərin gözü qarşısında xəstəxananın publik hüquqi şəxsinin direktorunu heç bir əsaslı səbəb olmadan nəlayiq sözlərlə təhqir edib və vuraraq xəsarət yetirib. Öz hərəkətləri ilə xəstəxananın iş rejimini pozub. Orada olan vətəndaşların narazılığına səbəb olmaqla qərəzli xuliqanlıq hərəkətləri edib. Bu hərəkətləri ilə Mahir Hüseynov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 221.3-cü maddəsində nəzərdə tutulmuş cinayət əməlini törətmiş və Biləsuvar rayon məhkəməsinin 13 iyul tarixli qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Bundan sonra video müraciətdə çıxış edən şəxsin digər qardaşı Hüseyn Hüseynov Biləsuvar rayon polis şöbəsinin qarşısına gələrək səs-küy salıb nalayiq ifadələr işlətmişdir. Polis əməkdaşlarının qanuni tələbinə məhəl qoymayaraq ictimai qaydanı pozmaq da davam etmişdir. İnzibati Xətalar Məcəlləsinin 510 və 535.1-ci maddəsinə əsasən inzibati xəta törətdiyi üçün onun barəsində toplanmış materiallar baxılması üçün rayon məhkəməsinə göndərilmiş və məhkəmənin qərarı ilə həmin şəxs cərimə olunmuşdur. Bu faktlar təxminən bir ay əvvəl olub və bundan sonra video müraciəti yayan şəxs Adil Hüseynov Biləsuvar rayon polis şöbəsində olmayıb. Onunla heç bir polis əməkdaşı təmasda olmayıb. İddialar əsassızdır, qərəzlidir və həqiqəti əks etdirmir. Statın sonu.